Hanım xanımlar, bu gün formagever dərsimizdir və forma geri etmək üçün ilk öncə nə edirik? Dırnağımızı əgər uzunluq varsa dırnağımızı da qısaldırıq, tamamilə sıfırlayırıq dırnağımızı. Yəni heç bir şəkildə dırnaq qalmamalıdır, tamamilə sıfır və oval şəkildə olmalıdır. Daha sonra ya pilkanın yumşaq tərəfi ilə ya da ki baflı dırnağımızın üzərinə tamamilə matlaşdırırıq manikyurumuzu edirik, təmiz bir şəkildə manikyuru artıq danışmayacam, çünki dediyim kimi təkrar olduğu üçün danışmağa ehtiyac yoxdur. Sadəcə hər dəfə paylaşıram ki, diqqətlə baxasınız ki, eyni qaydada yadınızda qalsın. Və onu qeyd etmək istəyirəm ki, forma gel qaynağı edərkən bir çox ustalar ya əvvəldə manikyur edir, ya da ki, qaynağı etdikdən sonra, tam bitirdikdən sonra sonda edir. Mən əvvəldən edənlərdənəm, hə. çünki əvvəldən etdikdə mən qaynağı o şəkildə edirəm ki, çox vurmuram, yonmağa çox ehtiyac qalmır. Yəni manikür etdiyim yeri zədələmirəm. Ona görə də manikürü əvvəldən edirəm. Manikürü sonradan edəndə gəl vururuq. Daha sonra manikür etməyə başladığımızda frezimiz gerinin üzəri topbuş olduğu üçün, yəni dırnağın üzəri topbuş olduğu üçün frezimiz daha təmiz edə bilmir. Ona görə də manikürü əvvəldə etsək daha yaxşı olar. bütün prosedurlarda ardıcıllıq necədirsə bunda da həmçinin dırnağımızı təmiz cilərik qayrayımızı çəkib havada bir neçə saniyə quruduruq. Daha sonra bazamızı naziq qat çəkirik. Qalın qat çəkmə ehtiyacı yoxdur. Naziq qat çəkirik. 60 saniyə aparatda quruduruq və forma gəlin, belə deyim, əsas nüanslarından biri odur ki, formanı düzgün oturtmaq, formanı düzgün necə oturtmaq lazımdır. Onu bildinizsə, siz 10 öndəsiniz. Ona görə də diqqətli olun, formanı necə tutmaq lazımdır. Bunlara əsasən diqqət edin və evdə əlınızı öyrəşdirin. Və formanı yapışdırarkən ilk öncə alt hissəsinə mütləq şəkildə baxın, yapışdırın ki, arxası daha yaxşı alınsın və daha sonra formanın iç hissəsinə, yandırnağın altına oturacaq hissəsini bir az kəsirik. Bunu dırnağı ölçərək də kəsə bilərsiniz və ya gözə yarı bir damcı kəsə bilərsiniz. Əgər ehtiyac olarsa yenidən kəsə bilərsiniz. Elə kəsməliyik ki, tamamilə dırnağın alt hissəsinə yapışsın, dırnağa yapışqan vəziyyətdə qalsın forma. Yəni boşluq qalmasın. Daha sonra formanı yumşaq şəkildə tuturuq. Formanı sıxmağa ehtiyac yoxdur. Formanın ucunu ilk öncə sıxmağa ehtiyac yoxdur. Formanı biraz arxalı edirik, yapışdırmlıq hər hansı bir hissəsini və yumşaq şəkildə baxın, bu şəkildə tutduq. İlk öncə oturtduqdan əmin olduqdan sonra uc hissəsini sıxdım, daha sonra yuxarı hissələrini sıxdım. Yəni barmağa ətə yapışan hissələrini sıxdım. İlk öncə o ətə yapışan hissələri sıxmırıq oturdurduq, uç hissələrini sıxdıq, oturduğundan uç hissəsini tam dırnağa yapışdığından əmin olduqdan sonra yuxarı hissələrini ətə yapışdıra bilərik ki, tərpəməsin. Baxın, formanı necə tutmuşam. Yumşaq bir şəkildə bu şəkildə tuturuq. Oturduğundan əmin oldum. Əmin olduqdan sonra baxın, hələ də oturduram və əmin oldum uç hissələrinə. Baxın, ilk öncə uç hissələrindən sıxdım, daha sonra yuxarısını yapışdırdım bu şəkildə edirik və baxın dırnağa tamamilə oturur forma. Yəni boşluq qalmamalıdır və forma bu şəkildə oturmalıdır. Bizim içdən kəsi atmamız dırnağa tamamilə oturmaqdır. Çünki o içliyi baxın ətə görə kəsdik ki, dırnağın altına tamamilə girsin və dırnaqla bütövləşsin forma. Dırnaq onun üstünə tamamilə otursun ki, daha sonra geli vurduqda altında boşluq qalmasın. Yəni boşluğun qalmamasını istəyirsinizsə formanı tamamilə düzgün bir şəkildə oturdunuz. Bu arada formanı bir neçə dırnağa öncədən oturda bilərsiz. Aparata qoyduqda açılmır. Bu formalar çox yaxşıdır. Bunu storydə də paylaşacağam bilərsiniz. Digər sarılar var, onlar tez açılır. Məsələti görməzdim, amma bu formalar yaxşıdır. 4 barmağa və ya nə bilim 3 barmağa, 2 barmağa birdən edib aparta qoysanız belə, formanın hamısını oturduğunuza görə üstünə gəlib bir-bir işləyin. O zaman aparta qoysanız açılmayacaq. Amma işləyə bilirsizsə, 2 dırnağa birdən gəlib vurub işləyə bilərsiniz. Onda vaxtınız daha az gedəcək və belə deyim, vaxta qənaət etmiş olacaqsınız. Deməli, mən sizə indi 2 dırnağı birdən göstərəcəm, amma dediyim kimi siz bir-birə E bilərsiniz. Formanı tamamilə oturtduqdan sonra kənarlarında da baxdıq, geyinlərnə də boşluq qalmayıb, orta hissədən də boşluq qalmayıb. Gəli bir damcı formanın üzərinə dırnağa yaxın bir hissəyə gəl vurdum. Daha sonra baxın, bu şəkildə yayıram. Yaydıqda kənarlarına o kənarlarına mütləq şəkildə diqqət eləyirik ki, boşluq qalmasın. Bir də geli vurarkən hansı formanı edəcək, kvadrat, oval, mindal, bunu öncədən öyrənirik müştəridən və o formada gel oturdururuq. Məsələn, bizdə mindal olacaq, ona görə də ilk öncə, yenə yəni ilk başdan mindal formasında edirəm ki, artıq pılkalavağa ehtiyac qalmasın. Bu şəkildə oturdum. Baxın, geli tam dibdən çəkmirəm. Dırnağın orta hissəsinə, yəni uc hissəsinə bir az yuxarı qalxıram ki, gel dırnağa yapışsın ə yəni, qorpuma falan olmasın. Amma belə bu şəkildə edirik. Dibdən eləməyə ehtiyac yoxdur. Bunu etdikdə də dediyim kimi hansı uzunluğu istəyir, onu öncədən öyrənirik lap pirinə edin, göstərin, uzunluğuna baxın, dəqiqləşdirsin daha sonra. Forma da və belə deyim də uzunluğu bildikdə sizə daha rahat olur, daha az vaxtınız gedir pilkalamağa. Və daha sonra aparatda 15 saniyə quru duruq, baş barmaqla balaca barmağı 30 saniyə quru duruq, çünki onlar gec qurur. 15 saniyə qurutduqdan sonra bu şəkildə sıxırıq, amma mütləq şəkildə çıxarıb sıxmalısınız, yadınızdan çıxmasın ki, daha arxalı, daha incə görsənəcək. Şpilka ilə də sıxa bilərsiniz. Şpilka ilə sıxsanız, şpilkanı sıxdınız, bu şəkildə və şpilkanla bir yerdə 10 saniyə aparata göndərirsiniz. Daha sonra şpilkanı çıxardıb yenidən aparata göndərirsiniz. Amma belə bu şəkildə sıxdınız, göndərdiniz aparata, keçin o bir sərli işlik və daha sonra ardıcıllıq, gelbər kitməndə necədir? Bunda da həmçinin elədir. İndi mən yenə də 22 işləyəcəm. Siz istəsəniz bir-bir də işləyə bilərsiniz, amma məsləhət görərdim ki, 22 işləyin ki, vaxtınıza qənaət etmiş olun. Çünki 22 işləmək həm formanı öncədən, məsələn, bilsəniz hansı formanı edəcəksiniz, həmin formada başlasanız, uzunluğunu bilib həmin uzunluqda etsəniz, 22 etsəniz, bunların hərəsindən belə deyim, hərəsindən 10 dəqiqə, 10 dəqiqə önə atmış olursunuz. Bu da yarım saatdir ona görə də məncə nəzərə alın və 22 işləməyi öyrənin. Daha sonra nazik qat çəkdik, diplərinə diqqət eləyərək, avaz şəklində olmalıdır, kənarlarına diqqət eləməliyik. Qaynaqdakı kənar hissələri düz gəlsin. Daha sonra bir damcındı qoyuruq qurutmadan nazik qatı bir damcını qoyduq dırnağın ucuna kimi gəlirik. Ucunda bizə topbuşluq yenə də lazım deyil. Çünki ucu da incəlik olmalıdır. Qaynaqda da əsas olan bütün dırnaq belə deyim prosedurlarında istər gel lak, istər gel bərkitmək, istər qaynaq uc hissələri incə görsənməli. Yəni topbuşluq olmamalı. Topbuşluq orta hissədə olmalıdır. Apex nöqtəsində olmalıdır. Daha sonra məsələn az olduysa bu barmaqda əlbəttə ki az oldu, ora bir damcı yenidən gel vuracaq. Harda az olursa gel əlavə edə bilərsiniz. Məsələn qurutdunuz, amma yenə də görürsüz ki gel azlığı eləyir. Yəni onun üzərinə işıq düşəndə görürsünüz ki azlıq olduğunu və ya pil kaladıqdan sonra gördünüz ki yenə də azdır. O zaman həmin hissəyə gel əlavə edə bilərsiniz. Heç bir problemi, heç bir narahatçılığı yoxdur. -qırıl, qopma qırılma olmayacaq. Daha sonra kənarlarına diqqət eləyirik. Dədim kimi kənarlarını mütləq şəkildə düzəldirik. Əgər ucunda gel sona götürürük. Yəni artıqlara diqqət eləyirik, kənarlarına düzəldirik, ucuna diqqət eləyirik, ucunu düzəldirik, diblərinə diqqət eləyib, diblərini düzəldirik və daha sonra çeviririk. Çevirdikdən sonra üzərinə baxın, bu şəkildə ə, işıq dümdüz düşürsə göndəririk aparata. O birisi əli düzəldirdiyinə kimi bu əl aparatda qalır. Belə ə, bir əl-bir əl işləyirik. Yəni bir əl aparatdadsa, o birisini işləyirsiniz. Daha sonra o birisi əli qoyduqda keçirsiniz o bir əli. Ən sonda məsələn sağ əlinin bütöv, sol əlinin başparmaq, daha sonra sol əlinin bütöv, sağ əlinin başparmaq şəklində qoyursunuz. 60 saniyədə o şəkildə qurudursunuz hərəsini və yekunlaşdırırsınız. Bu şəkildə üzərinə işıq düşəndə baxın, dümdüz qalmalıdı uc hissələri, incə görsənməli və hamsı eyni boyda olmalıdır ki, daha sonra pilkalayarkən çox əziyyət çəkməyək. Yəni belə deyim də çox da pilkalamağa baxın üzərinə heç ehtiyac yoxdur, sadəcə kənarlarını pilkalayacaq və onu da necə edirik? İlk öncə yan-yana olan barmaqları çürükmən demişdim axı orta barmaq digərlərinə nisbətən uzun olmalıdı. Və indi isə o birsə əlim barmağına baxırıq. Həmin barmaqda eyni barmaqlardadır və yenə də görürük ki, pilkalamadığımız barmaq daha uzundur. İndi onu pilkalayacağıq. Pilkanı yenə də dırnağın bitiş hissəsindən saldıq, dümdüz şəkildə də bir tərəfini bir az miqdarda pilkəliyirəm. Daha sonra keçirəm o birisi tərəfini pilkəliyirəm. Yəni bir tərəfini çox pilkələməyə önəm göstərmirəm və çox ətə sıxaraq etmirəm ki, əti zədələməyim. Bu şəkildə pilkəliyirəm bir tərəfini. Baxın, daha sonra keçirəm o birisi tərəfinə yerində sədəfin üzərinə keçmədən pelkan nə dırnağın bitiş səsinə saldım bu şəkildə və dümdüz şəkildə pelkallayıram. Formanı bilirik ki mindal olacaq, ona görə də ilk e, yəni pelkalamada o şəkildə gedirəm, oca doğru incəldirəm və dümdüz şəkildə alt hissəsindən də pilkalayacaq, əlbəttə ki, üstündən də uc hissəsindən pilkalayacaq. Yəni ki, hamısını dırnaq belə deyim, mükəmməl görsənəniki kimi, hamar görsənəniki kimi ölçərək, belə deyim, o birisə dırnaqdan, yandakı barmaqdan ölçərək, hamısını eyni bərabərlikdə hamarlaşdırırıq və yekunlaşdırırıq. və kənarlarını dümdüz pilkalayarkən altında bu şəkildə topbuşluq olur. Onu da pilkanı dümdüz şəkildə qoyuruq və dümdüz pilkalayırıq. Uç hissəsi incə olmalıdır. Yəni üstdən pilkalayaraq da uç hissəsinə doğru incəldirik ki, daha belə təbii görünsün dırnaq, yəni qaynaq deyə qışqırmasın ki, mə qaynağım daha təbii görünsün deyə uç hissəsinə doğru incəldirik. daha sonra üstünü pilkallayarkən baxın dib hissələrə dəymirik. Kiçik olan tərəflərə dəymirik. Keçsəydi də yumşaq bir şəkildə keçirik. Çünki yəni lap dibə getməyə ehtiyac yoxdur. Orda gəli zaten səliqəli vurmuşub. Ona görə də tam dibdən yox, aşağı doğru bu şəkildə pilkallayırıq ki, üstü hamar olsun. Və bunu edərkən pilkanı sərt tərəfindən də edə bilərsiniz və ya sərt tərəfindən edirsiniz, daha sonra yumşaq tərəfindən hamarlayırsınız və ya bafla hamarlayırsınız. Amma yenə də ətəc çox dəydirmədən onu edərkən mütləq şəkildə diqqət eləyin ki, kütikulaya dəydirməyin. Ə, kütikuladan bir neçə mm aşağı edin ki, küçükləni zədələməyəsiniz. Çünki yuxarıya doğru bizəən gəlir, onsuz da təlgəli vururuq. Sadəcə onu edirik ki, e, belə deyim, bərabər gəlsin, hamar olsun və bərabər gəlsin. Və bu şəkildə pilkaladıqdan sonra hamarlayıram. Pilkan yumşaq tərəfindən, daha sonra pilkanın altından dümdüz tuturam, yanla baxıram və ya pilkanın altından dümdüz tuturam ki, altı düzdür ya yox ondan əmin olub. Əgər düz deyilsə, düzəldirəm. Çünki altı bu şəkildə düz gəlməlidir və düzləşdirəndən sonra pilkanla piras diblərini keçirəm yumşaq tərəfindən çünki mən bafla keçmirəm yum pilkan yumşaq tərəfindən hamarlayıram ki pilkan izi qalmasın həmin hissədə də rəngi çəkdikdə pilkan izi qalmasın deyə oranı hamarladım və baxıram bir az bu dırnağımız uzun qalıb, onu mütləq şəkildə qısaldırıq. Yəni səhfimizi görməzdən gəlmirik. Gördüyükcə qısaldırıq çünki bizim 3-4 dəqiqə vaxtımız alacaq. Ona görə də əgər gördünüzsə hansısa dırnaq uzundu, onu mütləq şəkildə qısaldın. bə bu şəkildə baxırıq. Kutikulamız zədələnməyib, dırnaqlarımızın hamısı eyni boydadır. Demək olar ki, o bir şeylə də həmçinin baxırıq. Ölçürük son son dəfə və yekunlaşdırırıq. Bu şəkildə dırnaqlarımız bu şəkildə olmalıdır. Kutikulamız zədələnmədən, ucları incə və birsonrakı dərsimizdə rənglənməni göstərəcəm. Qaynağın, yəni nüanslarını, ən incə nüanslarla sizə dedim. Ümid edirəm ki, yararlı olar.